Salam hər vaxt. Gündürmə də salam. Abi gün düşür gözümə, çox dayana bilmirəm. Gün düşür axı gözümə. Reksədir. Deyirəm gün düşür gözümə, çox danışa bilmirəm. İndi başlayacağım gözümüz adımı böyle böyle eləməyə. Arada geçsin de fonu dəyişək deyirəm də. Rekki vurmuşsan? 15-12. Bir dəqiqə bir seçinə qoşmuşuq. Səs var. Onda deyəsin başlayın. Sən, yox, heç biz belə də düşdü. Sən demə də səs gəlir axı. Rekki vuranda bir dən rekdir, biləcəm mən, özüm sayacağım.